Veriş başlamışdan və mənə deyin ki, sənən artıq ata mənə deyir ki, kuk almayacağım sənə. Almırsan ata, almırsan. Böylər üçün ailəsinin yerinin buraxılışını bugün biz Dəniz ilə çəkəcəyik. Dəniz bizə bugün yemək pişirəcək. O bizim üçün indi iki yemək hazırlayacaq. Birinci yeməyimiz? Avadi. Ən çox nə yemirsən məsələn evdə? Bax, səhər durdum, səhər yuxudan durdum məsələn. Bəli, pişirəcəyim yemək. Özüm pişirirsən yeməyi? Bəli. Sən bu evdə yemək pişirən yoxdur. Bunun çox oldu, deyəsən. Yeni, çıxılmaz yerdə qaldı. Adı pişirə bilmirsən. Nənə öyrətməyib sənə. Ata öyrətmir. Bunu Dəniz çəkib. Yandı, yandı, yandı. Böyüklər üçün olan suallara hərdən balacalar çox səmimi cavab verirlər. Elə mənim bugünkü dostum Dəniz kimi. Görüşərik.